85 saylı Şamaxı seçki dairəsindən millət vəkilliyinə namizəd Hikmət Feyzullayev. İdarə etmədə işləmiş, təcrübəli, gənc, savadlı millət vəkili istəyirsinizsə, Hikmət Feyzullayevə səs verin. Hikmət müəllim 2014-2015-ci illərdə Şamaxı rayon icra hakimiyyətində icra başçısının köməkçisi vəzifəsində çalışmış, vəzifəsini layiqincə icra etmiş, dürüst, şəffaf fəaliyyət göstərmişdir. Dünya ölkələrini gəzmiş, qərb dövlətlərinin siyasəti və mədəniyyəti ilə yaxından tanış olmuş, dünya görüşlü, dərin siyasi biliklərə yiyələnmiş millət vəkili istəyirsinizsə, Hikmət Feyzullayevə səs verin. Hikmət müəllim Amerika Birləşmiş Ştatlarında, Rusiya Federasiyasında, Türkiyə Cümhuriyyətində, Gürcüstan dövlətində olmuş, orada Azərbaycan dövlətinin və xalqının maraqlarını müdafiə etmiş, Qarabağın əzəli Azərbaycan torpağı olması həqiqətini dünya ictimaiyyətinə çatdırmış, Ermənistanın işğalçı, terrorcu dövlət olmasını, erməni vandalizmini faktlarla dünya ictimaiyyətinə göstərməyə çalışmışdır. Öz soykökünü, dövlətini və millətini sevən, türklüyün dünyada yenidən hakim olmağını istəyən bacı və qardaşlarım, Hikmət Feyzullayevə səs verin. Hikmət müəllimin məqsədi türklüyün dünyada yenidən hakim olması ilə məzlumların müdafiə edilməsi, ədalətin bərqərar olması, Azərbaycanın ağ qoyunlu, Səfəvi və Əfşarlar imperiyası dövründəki malik olduğu qüdrətə yenidən sahib olmasıdır. Hörmətli müəllimlər və təhsil işçiləri, həmkarınızın millət vəkili olmasını istəyirsinizsə, Hikmət Feyzullayevə səs verin. Hikmət müəllim millət vəkili olmadan da 15 noyabr 2019-cu ildə Təhsil Nazirinin müavini Məhəbbət xanım Vəliyevanın Şamaxıda gənc müəllimlərlə görüşündə sizlərin maraqlarınızı müdafiə edən, maddi rifahınızı yaxşılaşdıran təkliflərlə çıxış etmişdir. Əgər Hikmət müəllim millət vəkili seçilərsə, hər gün Milli Məclisdə sizlərin hüquqlarınızı və maraqlarınızı müdafiə edəcəkdir. Əziz Şamaxlılar, dəyərli cəmatım, sizləri ürəkdən salamlayır, sizlərə xoş, firavan həyat arz edirəm. Bildiyiniz kimi, 9 fevral Milli Məclisə seçkilər günüdür. Milli Məclisə seçilən millət vəkilləri bizim həyatımızda mühüm rol oynayırlar. Onların qəbul etdikləri qərarlar bizim həyatımıza təsirsiz ötüşmür. Bizim daha yaxşı yaşamağımız, dövlətimizin daha güclü olmağı üçün sizləri Milli Məclisə seçkilərdə fəal iştirak etməyə, dövlətini, millətini sevən layiqli namizədə səs verməyə dəvət edirəm.